Gündeme aid en son haberleri Haber Bucağı kanalından elde edebilirsiniz. Kanala abone olup videoları beğenmeyi unutmayın. Sumqayıtda 43 yaşlı sahibkar itkin düşüb. Referansas reporta istinadən xəbər verir ki, Sumqayıt şəhər sakini. 1981-ci il təvəllüdlü Həsənov Ramin Qəhrəmanoğlu 5-ci məhəllədə icarədarı olduğu kafesindən ötən gündən çıxıb və geri qayıtmayıb. Faktla bağlı polisə məlumat verilib.